Kısmi xalçasına dəvət olunur. Çəkisi 125 kanalı devam edilmişçilər. Təsəllirin üçün görüş. Yuri Səmrədə də Türkiyə, Dimitri Popov, Qazaxıstan. Please welcome on that team, Mr. Sanderman, 125 kilos for an interchange now. Yuri Səmrədə də representing Turkey, Dimitri Popov representing Kazakhstan. Bir xalçasından verilmiş təqdim təmsilçisi Qasirli Kildir qalib gəlmişdir.